Hoş gördük sizlərə, əziz Zada TV izləyiciləri. Bugün biz Yeni Universitetimizin tədris təcrübə təsərrüfatında üzüm bağlarındayıq və bugünkü mövzumuz üzüm bağlarında xəstəlik və zərərvericilərə qarşı növbəti kimyəvi mübarizə tədbirləri haqqında olacaq. Siz də suallarınızı bizə canlı yayın vasitəsilə ünvanlaya bilərsiniz. Biz də mütəxəssislərimizlə birgə çalışacağıq, suallarınızı cavablandıraq və bugün efirdə qonağımız universitetimizin bitki klinikasının rəhbəri və eyni zamanda bitki mühafizəsi kafedrasının baş müəllimi Sahil Quliyevdir. Sahil müəllim, hoş gördük sizi. Birazdan mən sözü sizə verəcəm və Sahil müəllim bizə məlumat verəcək ümumiyyətlə kimyəvi mübarizə necə aparılmalıdır, hansı formada olmalıdır və hansı xəstəliklərə qarşı əsasən aparılır. Salam, hörmətli Adaz TV izləyiciləri, eyni zamanda bizim fermerlərimiz və digər izləyicilərimiz. Bugün mən sizə kimyəvi mübarizə haqqında məlumat verəcəm. Bildiyiniz kimi artıq avqust ayıdı. Avqust ayında da üzüm bağlarında elə xəstəliklər var ki, artıq avqust ayı üçün bunlar spesifik xəstəliklərdir. Bu müddətdə bu xəstəliklər üzə çıxırlar. Amma başlamaq istəyərdim ki, bizdə kimyəvi mübarizə ilə bağlı qısaca sizə bir məlumat verəm. Belə ki, bildiyiniz kimi kimyəvi mübarizə dedikdə burada əsasən nəzərdə tutulur kimyəvi preparatlar, yəni fungisitlər, insektisitlər, herbisitlər və digər kimyəvi preparatlar. Biz üzüm bağlarında bu gün fungisitlərdən, yəni göbələk məşəl xəstələrə qarşı istifadə olunan preparatlardan və eyni zamanda həşəratlara qarşı, yəni insektislərə qarşı istifadə olunan insektisitlər bu haqda sizə məlumat verəcəm. Belə deyək ki, artıq avqust ayıdır. Burada üzüm bağlarında avqust ayı üçün ən çox spesifik olan xəstəliklər desək, bunlar oidium və eyni zamanda çürümə xəstəliklərdir. Mən burada xüsusilə boz çürüməni vurğulamaq istəyirəm ki, artıq bu ay üçün bu xəstəliklər geniş yayılmağa başlayır. Hansı ki, bunlar gilələrin üzərində görülür və biz bildirmişik ki, artıq gilələrin üzərində bu xəstəliklərin əlamətləri, birinci dediyim vurladığım xəstənin əlamətləri gilələrin üzərində tüntüləşmə olur, bunların üzərində çatlar əmələ gəlir və bu xəstəliklər, belə deyək də, üzüm bağlarına ciddi ziyan vururlar ki, bunlar da satışa eyni zamanda iqtisadi cəhətdən, belə desək, göstəriciləri çox aşağı salır, fermerlərimiz buradan qazanc əldə edə bilmirlər və bunun üçün artıq sahədə kimyəvi mübarizə qatılmaz olur. Bu gün də biz kimyəvi mübarizə ilə bağlı artıq siz burada görə bilərsiniz ki, biz texnikamıza, öz preparatlarımıza hazırlamışıq və belə deyək də, qarışdırma əməliyyatını artıq başa vurmuşuq. Biz preparatı hazırladığımız müddət ərzində, artıq bu efirdə itki olmasın deyə, preparatı hazırladığımız müddət ərzində biz bütün qaydalara əməl etdik. Yəni, orada olan əlcəklərdən, kamizonlardan istifadə və digər qaydalar var ki, ağzın örtülməsi, göz təmasında xüsusi eynəklərin taxılması, ümumilikdə bədəni bütün kamizonla əhatə olunub və bu çərçivə daxilində kimyəvi preparatları qarışdırdıq və sonda öz belə deyək də, bakımıza, yəni çənimizə əlavə elədik. Bunun tutumu 2 millilitr, yəni 2 tondur belə desək vurulasaq, 2 ton tutuma malikdir və preparatımızı biz artıq yerləşdirdik bakımıza. Belə ki, artıq biz çiləməyə başlaya bilərik. Bütün bu qaydalara əməl etmədən mən fermerlərimizə bildirmək istəyirəm ki, qəti sürətdə qadağandır ki, kimyəvi preparatlara əllə birbaşa toxunmaq. Belə deyək, biz bu preparatları hazırladıq, efirdə artıq kamizonla çıxış elə bilməyəcəyimizə görə artıq onu çıxartdıq və xüsusi xalatımızı əlimizdə olaraq bu mən çıxışı sizə bildirirəm. Bu qətiyyən qadağandır, yəni bu tədbirlərə mütləq ki, əməl eləmək lazımdır. Bütün bu işlər başa çatdıqdan sonra isə biz artıq çiləməyə başlaya bilərik. Çiləmə zamanı bəzi xüsusi şeylərə biz, belə deyək də, əməl etməliyik. Çiləməni ilə başladıqsa, çiləmə geçsin, arxasında mütləq bəzi müşahidələr də aparmaq lazımdır. Gördüyünüz kimi hava şəraiti tamamilə əlverişlidir. Yəni yüksək günəş şüası yoxdur, yəni istilik yoxdur ki, bizim bu istifadə elədiyimiz preparatı sürətli şəkildə buxarlandırsın. Havada kifayət qədər, belə deyək, sərinlik var, temperatur da artıq yüksək deyil. Belə hava çiləmək üçün çox əlverişli hava şəraitidir. Məhz biz bunun üçün artıq çiləməmizi bu dövrə gətirdik. Belə deyək, çiləməni biz çox vaxt gedişdirə də bilmərik. Amma belə deyək də, bu qismətdir ki, artıq gözəl hava şəraiti var, biz çiləməyə başlaya bilərik. Xahiş edirəm, artıq bizim yoldaş çiləməyə başlayardı. Sizə eyni zamanda bunu göstərsin. Biz bu müddətdə kənara çəkilirik. Çünki çiləmə olan vaxtı biz sahədə olmağımız düzgün deyil. Dediyim tədbirlərə uyğun olaraq artıq çiləmə başlayır və biz sahənin kənarına tamamilə çəkilirik. Siz burada çiləmənin getdiyini özünüz şahid olasınız və çiləmə müddətində əsasən nələrə diqqət yetirilməlidir, bunları özünüz müşahidə eləyəsiniz. Gördüyünüz kimi bizim çiləyicimiz artıq işə düşdü.
texnika işə düşdü və siləməni aparır. Burada əsasən bəzi şeylərə biz diqqət yetirməliyik. Diqqət yetirməli şeylər nələrdir? Siləmə müddətində sahəyə girmək, sahəyə girmək olmaz. Gördüyünüz kimi biz yenə sahənin kənarında dayanırıq. Bu qətiyyən qadağandır. Hər hansı bir işçilərin və digər şəxslərin sahəyə girməyə qətiyyən qadağandır. Siləmədə əsasən nəyə diqqət olunur? Əgər bir arxadan baxsaq, təbii ki, görürsünüz bizim xüsusilə məsafəmiz var. Aerozol şəklində, yəni tamamilə kiçik hissələr parçalanmış şəkillər istifadə etdiyimiz fungizin necə dağıldığını müşahidə edirik. Buna çalışmaq lazım ki, mümkün qədər bizim istifadə etdiyimiz kimyəvi preparat, bu olsun fungisidlər, inseksidlər və yaxud da ki, digər preparatlar, mümkün qədər çalışmaq lazım ki, onlar toz şəklində havaya getsinlər və bitkinin sahəsinin yarpaqlar olsun, zoğlar olsun, istər bizim gilələrimiz olsun, hal-hazırda siz bu gilələri öz gözlərinizdən görə bilirsiniz. Mümkün qədər çalışmaq lazım ki, bunlar daha kiçik ölçülərdə, daha kiçik zərrəciklər formasında yarpaqların üzərini, gilələrin üzərini, zoğların və mümkün qədər çalışmaq lazım ki, yarpağın alt hissələrinə də hopdurulsun ki, orada olan infeksiya mənbəyini xüsusilə də bu dövrünün spesifik olan oydum və boz sürməyə qarşı daha effektiv olsun. Bəzi hallarda biz rastlaşırıq ki, çiləmə aparılan zaman bu əməllərə riayət olunmur. Onlar diqqətinə varmırlar ki, bu çiləmə necə həyata keçirildi və bir müddət sonra bildirirlər ki, bu çiləmə nəyə görə effektsiz oldu. Çiləmə ona görə effektsiz olur ki, əgər biz istifadə etdiyimiz preparat birbaşa patogenlə, yəni xəstəlik törədicilə və yaxud da ki, zərər verici olsun, onunla birbaşa təmasda olub, ona toxuna bilmirsə, istər kontakt, istər sistemi formada, ona toxuna bilmirsə, artıq biz burada effektlik gözləyə bilməyirik. Çalışmaq lazım ki, bu, belə deyək də, effektli formada olsun və təmas eləyə bilsin. Başqa bir məsələni də diqqətə çatdırmaq istəyirəm ki, bəzi hallarda vurgulurlar ki, bu sual da olunur ki, biz inseksid, fungisid və yaxud da ki, iki fungisidi bir yerdə istifadə eləyə bilərik və yaxud da eləyə bilmərik. İndi belə bildirə bilərəm ki, sizə artıq bir çox fungisidlərin və inseksidlərin üzərində onların digər preparatlarla qarışıb-qarışılmamağı haqqında məlumatlar yazır. Çünki bilirsiniz ki, həddən artıq çox preparatlar istehsal olunur, istifadə olunur. Bunların fiziki cəhətdən hamısını yadda saxlayıb, hansını qarışdırmaq olar və yaxud da olmaz. Bunu yadda saxlamaq da olmur. Təbii ki, onların üzərində label-lar var, yəni xüsusilə onların istifadə qaydaları var. O istifadə qaydalarına diqqət edib oxuyanda biz orada görə bilərik ki, bunu digər fungisidlərlə qarışdırmaq olar və yaxud da olmaz. Bəzən, bəzi hallarda isə, yəni bunun asanlı bir yolu var, belə deyək, bu biraz da köhnə bir metoddur. İki preparatı biz götürüb, onları birlikdə kiçik bir hissəsini qarışdırıb, əgər orada çökmə müşahidə eləmiriksə, bu demək ki, artıq onlar reaksiya girir və biz iki kimyəvi preparatı bir yerdə istifadə eləyə bilərik. Bundan başqa isə, əgər üzüm bağlarında və yaxud da ki, digər bağlarda yaxın bir bağlar yerləşirsə, çalışmaq lazım ki, belə müddətdə biz xüsusilə də herbisitlərin istifadəsi zamanı, ümumiyyətlə kimyəvi preparatdan istifadə zamanı çalışmaq lazım ki, küləkli hava şəraitində bunlar baş verməsin. Nəyə görə? Çünki külək bu kiçik zərrəcikləri digər bitkilərlə üzərinə aparır və onlara çox ciddi ziyanlar vurur. Siz müşahidə edə bilərsiniz hal-hazırda da bizdə çiləmə hansı şəkildə həyata keçirilir. Bizim texnikamız çiləməni demək olar ki, mümkün qədər kiçik hissədə artıq bu texnikalar bilirsiniz, çox yaxşı çiləmə həyata keçirirlər. Mümkün qədər kiçik hissələr şəklində parçalayır. Belə deyək də, üzüm bağında bitkinin bütün hissələrini əhatə eləyəcək formada çiləməni həyata keçirir. İndi siz canlı-canlı görə bilərsiniz ki, bizim texnikamız yenidən digər bir cərgəyə daxil olur və orada növbəti cərgənin çiləməsini həyata keçirir. Diqqətlə siz bunu müşahidə edə bilərsiniz. Bəli, gördüyünüz kimi artıq çiləmə, növbəti cərgədə çiləmə başladı. Və digər bir tərəfdən isə suallar olur ki, biz hansı vaxt üzümə hansı dərmanları vuraq, bunun üçün nə edə bilərik? Üzümə əsasən erkən yazdan başlayanda yarpaqların diametrindən asılı olaraq, ümumiyyətlə çiçəkləmə fazasında, nə üzümdə, nə digər bağlarda çiçəkləmə fazasında bitkilərə kimyəvi preparatdan istifadə olunması tövsiyə olunmur. Əgər kiçik yarpaqlar formalaşmaya başlayıbsa və yaxud da ki, profilaktik olaraq heç yarpaqlamamışdan öncə biz mis təkcibli dərmanlarla başlaya bilərik çiləmərə. Bunun arxasında isə növbəti olaraq çiləmələrimizi davam elətdirə bilərik. Bəzən belə suallar da olur ki,
tutaq ki, məsələn, artıq bilirsiniz, bu bizim universitetimizin təsərrüfat sahəsidir. Burada istifadə olunan preparatları, çox vaxt olur ki, çıxışlarımızdan sonra bizlə əlaqə saxlayırlar ki, bəs sizdə olunan preparatları biz falan yerdə istifadə etmək istəyirik. Bunu istifadə edə bilərsiniz, sınaqdan da keçə bilərsiniz. Amma bu o demək deyil ki, hər zaman eyni bir yerdə preparatın təsiri başqa bir yerdə də həmin yer qədər effektiv ola bilər. Çünki relyefdən, hündürlükdən, nəmlikdən, temperaturdan və digər şərt fiziki, belə deyək də, ətraf mühit amillərindən təsirindən asılı olaraq həmin yerdə kimyəvi preparatların təsiri, effektivliyi də müxtəlif ola bilər. Budur ki, siz öz sahənizə uyğun, yəni bir neçə preparatı sınaqdan keçirə də bilərsiniz, bundan sonra davam edə də bilərsiniz. Və çiləmələrin sayına gəldikdə isə, ümumiyyətlə, üzüm bitkisinin vegetasiya müddəti ərzində xəstəliklər, belə deyək, bunları nisbətən, yəni şərti olaraq aylara bölük çiləməni apara bilərik. Tutaq ki, məsələn, erkən yazda biz artıq burada təbii ki, üzüm gilələri olmadığı üçün biz burada durub boz çürmə xəstəliklərinə qarşı, ümumiyyətlə, meyvənin gilələrində, yəni üzüm salxınlarında, gilələrində əmələ gələn xəstəliklərə qarşı mübarizə aparmamızın mənası olmaz. Vegetasiya müddətində təxminən 6-7, bəzi regionlarda elə olur ki, 8 dəfə çiləməyə ehtiyac duyulur. Çiləmələri profilaktik və ilkin simptomlar, yəni əlamətlər görüləndə artıq bu çiləmələri biz həyata keçirə bilərik. Bunun üçün bizdən nələr tələb olunur? O tələb olunur ki, biz mütləqdir ki, sahədə, belə deyək də, müşahidələri tez-tez mümkün qədər sıxlıqla müşahidələr aparaq. Əgər hər hansı bir xəstəliyin əlamətini görürüksə, biz artıq orada kimyəvi preparatlardan istifadə edə bilərik. Mən heç vaxt kimyəvi mübarizənin, belə deyək də, tərəfi olmamışam. Çalışmışıq ki, mümkün qədər digər mübarizələrə üstünlük verək və görürsünüz ki, artıq bizim üzüm bağlarının ortalarında alov otların miqdarını mümkün qədər minimuma endiririk. Bunun özü də digər bir tərəfdən mübarizədir. Yarpaqlarımızı məsələn seyrəldilməsi, üzüm gilələrinin havalanmasını, bütün bu şərtləri təmin etməli ki, ümumiyyətlə havadan, yəni hava mənşəli xəstəlikləri biz minimuma endirək. Bu tədbirlər əsas görüldüyü kimi, eyni zamanda kimyəvi mübarizə zamanında bəzi elə qaydalar var ki, ona əməl eləməliyik. Çünki kimyəvi preparatların üzərində onların maksimum və minimum dozaları yazır. Biz bunu necə qiymətləndirə bilərik? Əgər bizim üzüm bağımızda yoluxma həddən artıq çoxdursa, yoluxma ağırdırsa, biz bu zaman, belə deyək, maksimum dozada, yəni dərmanın və yaxud da kimyəvi preparatın üzərində yazılmış qaydasına əməl edib, maksimum dozada göstərilən maksimum dozanı istifadə edə bilərik. Əks halda, əgər yoluxma nisbətən aşağıdırsa, orta səviyyəli və aşağıdırsa, çalışmaq lazımdır ki, kimyəvi mübarizəni daha az istifadə eləyək. Yəni, dozanın ən aşağı miqdarından istifadə eləyək. Gördüyünüz kimi, bizdə çiləmə, belə deyək, davam eləyir və növbəti cərgədə çiləmə həyata keçəcəkdir. Çiləmə zamanı nəinki dərmanları qarışdırılması, məhlulların qarışdırılan zamanı bizim, belə deyək, işçilərimiz onlara əməl edir. Eyni zamanda, yəni, sürücümüz də mütləq maska taxmalı, əlcəklərdən istifadə etməli, mümkün qədər çalışmalıdır ki, nəqliyyat vasitəsi içərisində özünü, belə deyək, mümkün qədər təmasdan, yəni kimyəvi preparatın təmasından qapasın və uzaq dursun, hansı ki, bizim, belə deyək də, sürücümüz də artıq bunu əməl edibdir və bu təlimlərdə əməl etmək lazımdır. İnseksilərə gəldikdə, həşəratlarla mübarizə gəldikdə isə biz, mən ona sizə bunu vurgula bilərəm ki, həşəratlarla mübarizə xəstəliklərdən biraz fərqlənir. Belə ki, artıq erkən dövrlərdə biz mildium xəstəliyini müşahidə ediriksə, ondan sonrakı dövrlərdə biz oidiumu, digər çürmə xəstəliklərini müşahidə edirik. Amma zərər vericilər isə nisbətən fərqli olurlar. Çünki onların vegetasiya müddətində bir neçə nəsil vermə qabiliyyəti olurlar. Müxtəlif həşəratlarda bu nəsil vermə qabiliyyəti və yaxud da ki, il ərzində sayı müxtəlif olur. Onun üçün biz il ərzində preparatlardan istifadə edib xəstəliklərdən fərqli olaraq həşəratlara qarşı mübarizə apara bilirik. Və burada nəyə diqqət yetirməliyik? Xəstəliklərə və yaxud da ki, zərər vericilərə qarşı istifadə olunan preparatlardan daimi eyni preparatlardan istifadə eləmək məqsədə uyğun deyil. Səbəb nədir? İstər zərər verici olsun, istər xəstəlik olsun. Müəyyən bir müddətdən sonra artıq bu patogenlərdə və yaxud da ki, orqanizmlərdə biz inseksiləri vurgulasaq, bunlarda davamlılıq yaranır. Yəni, bunlar artıq həmin preparata qarşı özlərində bir forma yaradırlar. Artıq həmin preparatı tanıyırlar və bu preparatlar onlara qarşı effektiv ola bilmir.
mümkün qədər çalışmaq lazımdır ki, müxtəlif çeşitli preparatlardan və yaxud da ki, preparatları biz əvəzləşdirə bilərik, növbələşdirə bilərik və yaxud da ki, bəzən preparatları qarışdırıb bir yerdə tətbiq eləyə bilərik ki, bunlar daha effektli olsun. Çəkiliş müddəti ərzində hər hansı bir sualınız olsa verə bilərsiniz. Eyni zamanda bizim çəkiliş qrupu tərəfindən WhatsApp nömrələrimiz var. Artıq bizim orada bizim istər çəkiliş qrupundan birbaşa Facebook səhifəsindən əlaqə saxlayıb, istər indi olsun, istər sonra olsun, bununla bağlı da məlumatlar da bizimlə saxlaya bilərsiniz. Biz əlavə məlumatları da sizə ötürə bilərik və çalışmaq lazımdır ki, bu məlumatları biz sizə ötürüşdən sonra istənilən vaxt reseptdə biz sizə hazırlayıb verə bilərik ki, hansı müddət, hansı dərmanlardan istifadə edin. Bu daha məqsəd yönümlü olar. Belə deyək ki, bəzi fermerlərimiz belə deyək, elə olur ki, çox yeni belə deyək də artıq bu işlərə məşğul olurlar. 2-3 illik və yaxud da təcrübələri çox aşağıdır. Bunlar əsasən birbaşa kimyəvi preparatlardan istifadəyə üstünlük verirlər. Hansı ki, biz o getdiyimiz bağlarda baxırıq ki, üzüm bağlarının yaşı çox azdır və burada herbisidlərdən kütləvi olaraq istifadə olunur. Belə deyək, herbisidlərdən istifadə istər-istəməz üzüm bitkisinin özünə də mənfi təsirlərini vuracaqdır. Bunun üçün çalışmaq lazımdır ki, istər böyük bağlarda, istər kiçik bağlarda biz zərərvericilərə və yaxud da ki, xəstələrə qarşı mübarizə aparırıqsa, bura sortun öz xüsusiyyətlərini də daxil eləyək. Necə daxil edə bilərik? İstənilən sort xəstəliyə qarşı münasibəti fərqli olur. Yəni, elə sortları var ki, bunlar xəstələrə qarşı daha davamlı sortlar. Elə sortları var ki, xəstələrə qarşı həssas sortlar. Bəyək mən onu vurguladım nəyə görə? Çiləməni 8-ə qədər, bəzən 10-a qədər də qaldıra bilərik. Həssas sortlarda bunlar dəyişir. Bizim fermerlər öz regionlarına uyğun olaraq bu həssas sortların və yaxud da ki, davamlı sortları seçib çiləmənin sayında fərqlər yarada bilərlər. Bu arada mən yenə sizin diqqətinizi sahəyə vermək istəyirəm ki, artıq bu bizim 3-cü və yaxud da ki, bilmirəm, 4-cü artıq bizim 4-cü və yaxud da ki, 5-ci cərgəmizdir. Cərgə artıq aqreqatımız daxil olur və çiləməni həyata keçirir. Mümkün qədər biz də təbii ki, ara məsafəmizi saxlayırıq. Mümkün qədər gördüyünüz kimi daha kiçik hissələr aerozol şəklində havaya buraxılır ki, bitkinin bütün hissələri əhatə olunsun. Bu çiləməli tədbirlərini həyata keçirib, burada biz bitkinin belə deyək də davamlılığını nəzərə alıb, xəstəliyin yayılmasını nəzərə alıb, çiləmə normasını nəzərə alıb istənilən vaxt istifadə eləyə bilərik. Təkrarda onu bildirmək istəyirəm ki, hər bir izləyicimizə öz təşəkkürümü bildirirəm, öz sağolumu bildirirəm. Bizimlə əlaqə saxlaya bilərsiniz, münasibət qura bilərsiniz. Əlimizdən gələn köməkliyi edə bilərik və bir şey də nəzərə almaq lazımdır ki, ümumiyyətlə bağçılıqla məşğul olan bizim fermerlərimiz birbaşa belə deyək də ancaq burada bitki mühafizəsinin işçilərinin rolu belə deyək də bütün bu məsələləri həll etmir. Eyni zamanda bağçılıq mütəxəssisi bura cəlb olunmalıdır. Onların da tövsiyəsinə qulaq asılmalıdır. Hansı ki biz bu işləri bitki mühafizəsi kafedrası olaraq eyni zamanda universitetimizin bağçılıq kafedrasının əməkdaşları ilə də bir yerdə bu işləri biz organizə edirik, bir yerdə bu işləri biz təyin edirik və həyata keçiririk. Hər bir dinləyiciyə öz minnətdarlığımı bildirirəm. Hər hansı bir sualınız olsa, buyurun, xahiş edirəm, ünvanlayın. Sağ olun, gələn görüşədək.